Mən heç getmişdim bacımın qaynanası gilə. Hə, batmışlar, evlərini təzə remont eləyiblər. Az elə görməmişdilər, elə çuşka şeydilər. İçəri girən kimi bizə zad verdilər, çəkələk verdilər. Çəkələk də tapşka. Hə, birdən bizim ayağımızın altı bunların parketin batıracaq. Görməmişlər. Özdə başımın qaynanası geyinib ağ kofta, qara yufka, zövqsüz köpəyin qızı. Heç deyirəm bunların zövq olmadı dana. Az geyin sarı yufka ilə qırmızı kofta, burasında da yaşıl gül vur. Bir adına, sanına, yaşına görə geyin dana. Qoca arvadsan. Hə. Oturublar özdə zada baxırlar. Rusiyadan xəbərlərə baxırlar, ailəli işi. Hə, krosnları var. Ha, bunu çəkibsiniz, elə Türkiyədən seriallara baxırlar. Hə, hələ qaynı. Pa, elə tərbiyəsiz uşaqdır. Oturub kompüterdə zad oynayır. O, şahmat oynayır. Hə. Az. Özdə bilirsən də mən başqa yerə gedən kimi qardağı tuturmayım. Qaçdım tualetə, gördüm iki dənə unitazları var. Pa! A, birindən istifadə edirsin. Obursun la artıq. Görməmişdilər, görməmiş. Harda görmüşlər?